Salam BBC News Azərbaycanca izləyiciləri. Bu həftə ölkədə və dünyada baş vermiş xəbərlərin qısa xülasəsini sizə mən Aygül Mehman çatdıracağım. Həftə bir çoxları üçün xoş xəbərlə başa çatmaqdadır. Jurnalist Seymur Həzi azadlığa çıxdı. Onun həyat yoldaşı Nigar Həzi ilə birlikdə çəkdirdiyi xoşbəxtlik saçan fotoları saytlarda və sosial mediada paylaşılıb. Jurnalist həbsdən çıxdığı gün bizə bunları dedi. Yəni, bir mənalı şəkildə mübarizə davam eləyəcək. Bir mənalı şəkildə mübarizənin qaynar nöqtələrində olacağıq. Xalq bizi harada arzulayırsa, biz orada olacağıq. Çərşənbə günü Lənkəranın Bəliton kəndində PAZ markalı avtobusun aşması nəticəsində sürücü həlak olub. Hadisə nəticəsində 23 nəfər müxtəlif dərəcəli xəsarətlər alıblar. 4 nəfərin vəziyyətinin isə ağır olduğu deyilir. Yaralılardan birinin vəziyyəti ağır olduğu üçün onu Bakıya, neyrocərrahiyyə xəstəxanasına gətiriblər. 42 yaşlı bu qadın əməliyyat olunub, vəziyyətinin ağır olduğu bildirilir. Təkcə avqust ayında İsmayıllı, Şəki, Qəbələ və başqa bir neçə bölgədə 200-dən çox şəxs kütləvi zəhərlənməyə məruz qalıb. Zəhərlənmələrlə bağlı cinayət işi açılıb. İlkin araşdırmalardan məlum olub ki, qonaqlar toy məclisində müxtəlif qida məhsulları və içki qəbul etdikdən sonra halları pisləşib. Qida Təhlükəsizliyi Agentliyi və Baş Prokurorluğun birgə məlumatında belə deyilir. Azərbaycan Şahmat Federasiyası erməni şahmatçı Gevorgyanın Türkiyədə keçiriləcək beynəlxalq turnirdə iştirakına etiraz etməyib. Bunu Şahmat Federasiyasının vitse-prezidenti Faiq Həsanov bizə deyib. O, BBC News Azərbaycancaya deyib ki, əgər hansısa azərbaycanlı şahmatçı erməni Gevorgyanın turnirdə iştirakına etiraz etsəydi belə, təşkilatçı Gevorgyanı uzaqlaşdırmaq qərarını özü tək verməməli idi. Erməni şahmatçı Maria Gevorgyan avqustun 7-sində Türkiyədə keçirilən beynəlxalq turnirə dəvət aldığını, daha sonra isə Azərbaycan nümayəndə heyətinin onun iştirakına etirazından sonra Türkiyəli təşkilatçı tərəfindən həmin dəvətin ləğv olunduğunu bildirib. Erməni şahmatçı Maria Gevorgyan məsələ ilə bağlı Beynəlxalq Şahmat Federasiyasına şikayət edib. Federasiyadan ona məsələnin araşdırılacağını və günahkarların ən sərt şəkildə cəzalandırılacağını bildirib. Kraliça 2. Yelizaveta, baş nazir Boris Johnsonun müraciəti əsasında Britaniya parlamentinin sentyabrda işini dayandırması planını təsdiqləyib. Bu, deputatların tətildən qayıtmasından bir neçə gün sonra, Britaniyanın Avropa İttifaqından çıxmasından isə bir neçə həftə əvvəl baş verəcək. Parlamentin işi sentyabrın 9-unda dayandırılacaq və fasilə oktyabr ayının 14-ünə kraliçanın nitqinə qədər davam edəcək. Bu o deməkdir ki, parlament üzvlərinin oktyabrın sonuna nəzərdə tutulmuş Brexitin reallaşmasına mane olacaq hansısa qanun layihəsini reallaşdırmağa vaxtları qalmayacaq. Kraliçanın nitqinə qədər həm də parlament işini dayandırır. Çünki həmin vaxtda parlament üzvləri yeni qanun layihələrinin hazırlanması ilə məşğul olurlar. Baş nazirin bu addımı parlamentdə İcmalar Palatasının Brexiti istəməyən üzvlərini qəzəbləndirib. Onlar yeni baş nazirin bu addımının konstitusiyaya qarşı olduğunu bildiriblər və bunun Britaniyanın Brexitdə tam iştirakına maniyə olduğunu deyiblər. Cənab Johnson isə deyib ki, deputatların Britaniyanın Avropa İttifaqından çıxma şərtlərini müzakirə etmək üçün kifayət qədər vaxtları olacaq. Böyük Britaniyanın Avropa İttifaqından çıxması oktyabrın 31-nə təyin olunub. Bundan sonra isə Britaniyanın paytaxtı Londonda etirazlar başlayıb. Rusiya prezidenti Vladimir Putin, Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğana kosmosa uçuşla bağlı əməkdaşlıq təklif edib. Ona Su-57 təyyarələrini göstərib və nəhayət sonunda ona vanilli dondurma da alıb. Bütün bunlar cənab Ərdoğanın Rusiyada keçirilən Max Aviashousuna qatılmasından sonra baş verib. Bu barədə videomuzu bu videonun altına yerləşdirdiyimiz keçiddən izləyə bilərsiniz. Qarabağ klubu 2,92 milyon avro qazanıb. Bu, cümə axşamı günü Qarabağ futbol komandasının Şimali İrlandiyanın Linfield komandasına 2-1 hesablı qələbəsindən sonra baş tutub. Görüşün nəticəsinə görə Qarabağ klubu Avropa Liqasının qrup mərhələsinə adlayıb. Peruda arxeologlar indiyə qədər məlum olan ən böyük uşaq məzarlığı aşkarlayıblar. Uşaqların 500 il əvvəl qurban verildiyi güman edilir. 5-14 yaş arası 227 uşağın dəfn olunduğu kütləvin məzarlıq Perunun paytaxtı Limanın şimalında tapılıb. Bir il əvvəl də Peruda 200 uşağın dəfn olunduğu kütləvi məzarlıq tapılmışdı. Arxeologlar bildirir ki, uşaqların yağışlı havada öldürüldüyü və üzü dənizə tərəf basdırıldığı müşahidə olunur.
Bu o deməkdir ki, onlar Çimu tanrılarının qəzəbini yatırtmaq üçün qurban verilə bilərdilər. Başqalarının söhbətini dinlədi və qeydə aldı. Söhbət bilirsiniz nədən gedir? İstifadə etdiyimiz iPhone telefonlarındakı Siri funksiyasını. Məlum olub ki, Apple şirkətində işləyən podratçılar telefonlarımızın yaxınlığında gedən bütün söhbətləri dinləyə bilirmiş. Apple şirkəti məsələ ilə bağlı istifadəçilərdən üzr istəyib və belə bir halın təkrarlanmayacağına söz verib. Və şirkət deyib ki, bundan sonra səsin tanınması rejiminin keyfiyyətinin monitoringinə icazə verənlərin telefonları insan tərəfindən dinlənə bilər. Lakin bu işi görən şəxslər Apple şirkətinin rəsmi əməkdaşları olacaqlar. Bu həftəlik bu qədər. Gələn həftə görüşərik.